Biraz özüne geldin. Allah'a şükür. Hiç bilmirəm ay arvad. Deyirəm, bəlkə gözəli evə qaytaraq. Yenə başladın? Yox, mən nə dedim ki? Sadəcə ona görə çox narahatam. O narahat olmağa layiq qız deyil. Ay kişi, çalış qızını başa düşəsən. Hamı səhv eləyə bilər. Qızın sadəcə sevib, günaha yalnız budur. Başa düş, o qız çox səhvlər eləyib. O, təkrar-təkrar Əlişirlə görüşüb, məni klinikada biabır elədi. Sonra Əlişirin evinə getdi, daha sonra Fərhada ərə getdi. İndi də əri ola-ola yenə Əlişirlə görüşür. Mən səni çox yaxşı başa düşürəm. Amma necə olursa olsun, o sənin qızındır. Mənim elə qızım yoxdur. Sən belə deməklə heç nə dəyişməyəcək. Biz ata-analar uşaqlarımızın hər bir hərəkətinə görə o biri dünyada cavab verəcəyik. Qızından imtina eləsən də, o yenə də sənin qızındır. Yaxşı, nə deyirsən, nəyiniyim? Özün başa düş, ay kişi. Yaxşı bilirsən ki, küçədə ona heç kim atası ondan imtina eləyib deməyəcək. Deyəcəklər ki, o Abdullah bəyin qızı gözəldir. Biraz mərhəmətli ol, nə olar? Qızın hələ gəncdir. Sən onu bağışlamalısan. Demək asandır. Hə, yaxşı. Evə qaytarmam. Amma evə qaytarmasan da, biz onun hal-əhvalından mütləq xəbər tutmalıyıq. Biz indi heç düz iş görmürük. Qulaq as lazım deyil. Yaman yorulmuşam. Başım bərk ağrıyır. Gedim, biraz yatım. Allahu Əkbər. Yaxşı, gecən xeyrə qalsın. Ha, niyə yatmırsan? Ha? Bu vəziyyətdə necə yata bilərəm? Bilirəm, Şəhla, sənin üçün asan deyil. Məni düzgün başa düş. Əsəbləşib acığımı səndən çıxdım. Ay kişi, mən səndən incimirəm ki, özümə əsəbləşirəm. Deyəsən, qızımı çox ərköyün böyütmüşəm. Özünü günahlandırma. Özünü günahlandırıb, gecə-gündüz əzab çəkməyin xeyri yoxdur. Get, yat, biraz dincəl. Abdullah, dayan. Yenə nə deyirsən? Bilirəm. İndi yenə əsəbləşəcəksən. Amma belə davam eləyə bilməz. Gözəli bağışda, onu evə qaytaraq. Kaş hər şey sən fikirləşdiyin qədər asan olardı, Şəhla. Bilirəm, Abdullah, sənin üçün çox çətindir. Mənə inan. Əgər onu bağışlasan, sənin üçün də yaxşı olacaq. Bilirsən, biz öz rahatlığımızı fikirləşib, diqqətsizlik elədik, tənbəllik elədik. Bu qızın tərbiyəsini tamam pozduq, ay arvad. Budur, indi oturub əzab çəkirik. Yaxşı, bağışlama, evə də qaytarma. Amma heç olmasa mənə icazə ver. Heç olmasa mən qızıma baş çəkim, ondan hal-əhval tutum. Yazıq qızım,
bir neçə dəfə özünü öldürmək istəyib. Heç olmasa, balam anasına lazım olduğunu başa düşsün. Yox demə, Abdullah. O sənə mane olmayacaq. Sadəcə vəziyyətini bilim. Bilmirəm, Şəhla, bilmirəm. Özün bilərsən, qərar sənindir. Nə istəyirsənsə elə. Sağ ol, sağ ol, Abdullah.